qarşısına dediyimiz bu çörəklərdə. Qara çörəklərə müraciət edən şəxslər əsasən xəstəliyi olan insanlar, pəhrizdə olan insanlardır və çəki itirməklə bağlı da pəhriz saxlayan insanlardır və belə olan halda təhlükə iki qat artır. Çünki əgər onlar bəziləri az kalorili olsun deyə, bəziləri daha tez həzm olunsun deyə bu çörəyə üz tutursa, ilk olaraq ona diqqət eləsinlər ki, ümumiyyətlə çörəklər polietilen paketlərdə, selofan torbalarda saxlanılması ən böyük yanlışlardan biridir. Ümumiyyətlə, çörəklər, hələ də ki, qara çörəklər, onlar daha çox rəf ömrü uzun olduğu üçün 3 günlə artıq rəflərdə qalır və qaldıqda Ciddi, artıq... Məsəd xanım, gəlin maddə-maddə müzakirə edək. Xayiş edin, mikrofonu götürün. Sizin istehsal elədiyiniz çörəklər politinin qablaşmadadır, elə mi? Bəli, biz istehsal etdiyimiz bütün məhsullar hamısı soyudulur, paketlənir. Politinin. Amma onlar xüsusi qida üçün nəzərdə tutulmuş paketlərdir və yəni mağazalara çatdırılır, amma saxlanılması artıq istehlakçının özünün ümidinə buraxılır. Özü saxlanmalıdır. Yəni. Ora qədər, ora qədər. O, haqlısınız. Qida üçün nəzərdə tutulsa da, hər biri polietilen paketlərin tərkibi eynidir. İstər mikronu az olsa da, istər çox olsa da. Ancaq o az müddət üçün nəzərdə tutulur. Xeyr, belə deməzdim. Yəni, qida üçün nəzərdə tutulmuş paketlərin hamısı sırf qida üçün nəzərdə tutulur. Yəni, orada ola bilsin ki, tərkib oxşar ola bilər, amma ki, sırf qida üçün donlar. Qida üçün nəzərdə tutulsa da, o əgər 3 gündən, 2 gündən artıq qalırsa mağazalarda, hələ ki bir çox mağazalarda və yaxud daşınma prosesində temperatur rejiminə əməl olunmursa, orada artıq çörəyin tərkibində kartof çöpləri dediyimiz yapışqan maddələr əmələ gəlir ki, bu məhz selofan torbalarda saxlandığı vaxtda əmələ gəlir. İlk olaraq bunu istəyərdim, bildirim. Məsələn, görə, gəlin ümumiyyətlə... oradan başlayaq. Bu çox ciddi bir məsələdir. Bəli. Çox ciddi bir zavodun da mütəxəssisi buradadır. Bəli.